YouTube kanalımıza abone olun. Bakıda və Abşeron yarımadasında sabah havanın dəyişkən buludlu olacağı, arabir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, axşama doğru bəzi yerlərdə yağış yağacağı ehtimalı var. Gece ve səhər duman olacak. Mülayim cənub qərb küləyi, akşam şimal qərb küləyi ilə əvəz olunacaq. Havanın temperaturu gecə 6-8, gündüz 12-14. Bakıda gecə 6-8, gündüz 12-14 dərəcə isti olacak.